devletimiz verdiği kreditten götürüp hele bir ne alıp çünkü uşağın döyüş bölgesinde uşağın saxlayıp uşağın dolandıra ona da imkan vermirlər. Yay fəsli başlar başlamaz vətəndaşların su ilə bağlı şikayətləri də artır. Su qıtlığı və ya suyun vaxtı vaxtında verilməməsi kənd təsərrüfatı ilə məşğul olan sahibkarların da işində problem yaradır. Su problemi ilə bağlı növbəti şikayət Ağdam rayonundan gəlib. Ağdam rayon sakini Razi Aslanov iddia edir ki, Ağdam rayon su idarəsinin rəhbərliyinə bu problemlə bağlı dəfələrlə müraciət etmələrinə baxmayaraq, idarə rəisi məsələyə səthi yanaşır və bunun nəticəsi olaraq əkin sahələri susuzluqdan məhv olur. Su idarəsinin müdirinə neçə dəfə müraciətlər eləmişik. Başçının qəbulunda olmuşuq, cənab başçımız olmayıb, mavin birinci mavinin qəbulunda olmuşuq, o da tapşırıq verib, su idarəsinin müdiri səti yanaşır, vermir, naroşunu yandırır sahələrimiz. Kimdir ki su idarəsi? Adı hafizli familiyasının təqibdir. Nə deyir vermir? Vermir, gündə sot verir, sabah gəlin, sabah gedirik, qaldı bürüsüylə, bürüsüylə, gəlin, qaldı tap bürüsüylə, belə sot verə-verə, bədə çaydı ki, bizi fırladır, belə demə, belə demə. Bu yerə hektar 200 manata aldıq, yerli adamların pay torpağıdır. Təzdən bura əkdiririk, yonca toxumu səpirik, haradasa 500-600 manat bir yerə xərc çəkirik. Təzdən də bizim burada olan qaşınlar təhmən döyülən, mənlərlə və hardasa onlarla mənim kimi əhali bu gündədir. Hamımız da devletimiz verdiyi kreditdən götürüb, hələ bir nə alıb ki, uşağın döyüş bölgəsində uşağın saxlayıb, uşağın dolandıra, ona da imkan vermirlər. Kredit aldığımız inək qapıda qalıb aş, 3 manat yarıma, 3 manat 50 qəpik presdi. Biz nə edək, nə ilə dolanaq, nə tər eləyək, hara gedək, ücə bizim üçün qaranlıqdır. Bu rahatsa 600 manat mən xərc yəmişəm bura. Amma məhsulda heç nə? Məhsul heç, bir il ki, bir il hələ mən bura piçin söhbət olmayıb da. Hansısa bir xəstəli zad oldu, yoxsa təkcə sudur səbəb? Su, ancaq su, bir dənə su səbəb. Ayrı. Və suya görə pul verirsiniz? Suya görə bir dənə kanaldır, nasos vurulur Qarabağ kanalından 25 manat veririk, zadışqalar aşağıda açılır. Bura yarım artısa su gəlinir. Elə bir ki, iki gün kanal adı mənə gəlirsə, 50 manat pul verirsən, onun da qabanında olan nəticə budur. Suladığımız yer budur. Bizim təsərrüfatımız budur. Təsərrüfatdan əlimizi çəkmişik, müraciət edirik. Allah ölkə başçısının canını sağ eləsin, prezidentimizin. Bir bizim əlacımız ona qalıb, təzdən yığılıb biz prezidentə müraciət edək. Kim bizi neynə məldə eləsin, dair bizim çıxış yolumuz yoxdur. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.